Aşklar olsun ki... ...döğüşler bitkisiz olur. Emin etmeyiz Siremci. Şehitlerimizin, yaralıların... yerde kalmayacak. Ana cana ...asineni dağla... ...oğlum şehit oldu ...başın dik sakla... Atacan change bu şəhər sakini Hüseyn Qırəli Arif oğlunun ailəsinin ziyarətinə gəlmişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Bildiyimiz kimi bu gün ölkə rəhbəri, ali başkomandan, ölkəmizin prezidenti cənab İlham Əliyevin və birinci vitse prezidentimiz Mehriban xanım Əliyevanın bütün diqqət və qayğı şəhid ailələrinə, qəizlərə yönəldilsin. Bu missiya ilə hamımız irəliləyirik və ölkəmizin rəhbəri cənab İlham Əliyev şəhid ailələrinin, qəizlərin, ailələrin ailə vəziyyətinin yaxşılaşması naminə müntəzəm olaraq nəticəli tədbirlər sənə, həyata keçirir, sənəcəmər verir. Biz də El gücü Beynəlxalq Humanitar Assosiasiyası olaraq öz missiyamıza uyğun olaraq bu gün şəhidimizin ailəsini ziyarətə gəlmişik. Bildiyimiz kimi 44 günlük müharibə heç bir vaxt gözünə alınmayan, inanılmayan 44 günlük müharibə 30 il həsrətini çətdiyimiz torpaqlarımızın alınmasına gətirib çıxardı. Və Ali başkomandanlarımızın uzaqgörən siyasəti və müsəffər ordumuzun vətənpərvər evladlarımızın cəsarəti, qəhrəmanlığı nəticəsində torpaqlarımız alındı. Qeyrətimiz, namusumuz özümüzə qayıtdı. Bütün xalq birlik nümayiş etdirdi. Hamı ölkə rəhbərinin ətrafında sıx birləşdi öz qanları ilə tarix yazan özlərini torpaqlarımızın, vətənimizin uğrunda fəda edən şəhidlərimizin qəhrəmanlığı ilə bütün ölkədə qəhrəman bir xalq kimi tanındır. Allah bütün şəhidlərimizə rəhmət etsin. Şəhidlərimizin, ailələrin, şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Allah qəhrəmanlarımıza can sağlığı versin. Onların qarşısında baş əyirəm. Vətən sağ olsun. Və alalar başınızı dik tutun. Bu bir qürurlu, fəxr edici bir ölümdür. Şəhidinizə Allah rəhmət etsin. Allah səbrinizi versin. Siz görəsənsiniz. Mən oğlumdan həmişə fəxr edirəm. O çünki bizim başımızı zəyləyir. Rəjəntiniz sağ olsun. Çubizi yadan çıxartmadı. Şəhid evlərinə baş əyirəm. Hamsını ölənlərə rəhmət diləsin. Qazılara da can sağlığı versin. Nə deyim, mən həmişə oğlumdan fəxr edirəm. Ay sözlə burax. Vətəni, vətən saldı, ailəni qoydu getdi. Torpağı üçün qan üstündə can qoydu. Allah bolsun, kürpaçımızı uzatır. Dönüb yani deyim də xoş gəlmisiniz. Azərbaycan vətənin uğrunda olmuş şəhididir. Vətən sağ olsun. Vətən sağ olsun. Çaxt edirsiniz bu gün yəqin problemlər düməm onun şəhid oldu. Torpaqlarımız üçün. Hopa. Bunlar. Başqa Mən qardaşımdan fəxr edirəm. Əvvəla 28 sentyabrda döyüşə çağırdılar. Döyüşə-gülə apardıq, qoydu, yola saldı. Sonra yaxşı qardaşımdır, fəxr edirəm qardaşımdan. Hara gəldik, biz yedirdik, biziniz. Döyüşə-gülə. Oktyabrın 28-i şəhidi xəbəri gəldi. Cütü keçirdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən bərbər oğlu idi. Görədiniz gedəcəm, çağırsalar gedəcəm, çağırdılar. Niyəsiniz istədiyim oldu, getdi, şəhidlik qismət oldu. Məhsənə olsun. Məhsənə olsun. Bu gün dövlət qayğı göstərir də bilirsiniz, siz baz bilirsiniz. Ay nə dediniz indi bax, həqiqətənmi belədir? Həqiqətən belədir. Duzdur. Kitab deyən Devletin etkileri sağ olsun. Canan Prensesimiz sağ olsun. Devlet sağ olsun. Milletimiz sağ olsun. Başlayalım. Başlayalım. Hoş geldiniz. Ben yoldaşımla fethedeyim. Başımız uca tuttu. Sesi ucalardan gelir. Ben ondan ki Gitti torpağını seçti. Ailesini qıraqda koydu fəxr edirəm başımızın ucası. Bibi, yani, həm mehriban bir şey yox idi, evladını çox istəyirdi. Həm ailə canlı idi. Vətənə nəfə, ailəsinə nəfə istəyirdisə də, vətəni də elə istəyir. Vətən sağ olsun, Allah bütün şəhətlərimizə rəhmət versin, qazilərimizə şəfa versin, kürəmizə can sağ Sağ olun. Başa. Mən şəhid şəhidlərin bacısıyam. Mən qardaşıma fəxr edirəm. Qardaşım çox gözəl insan idi ki, bu zirvəyə layiq bir oğuldu idi. Allah bu zirvəyə nur xəstəti. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Mən qardaşıma fəxr edirəm. O çox gözəl bir insandı, çox gözəl bir qardaş idi. Çox gözəl xəyallarımız var idi. Onunla fəxr edirəm. Allah şəhidlərimizə rəhmətlərsin. Qardaşım sentyabrın 26-sı həmin çarşə günü hərbi yol salmışdır. Oktyabrın 26-sı bizimlə əlaqə saxlayıb. İnşallah hər şey yaxşıdır. Qara Qalov geri qaydadacam demişdir. 28-i tezdir səhər saatlarında zəng gəldi. Onun şəhid xəbəri gəldi. Biz qardaşımı fəxr edirik. O çox gözəl insandı. Allah bu zərveyə onu yüksəltdi. Allah şəhidlərimizə rəhmətləsin, qazilərimizə şəfa versin. Vətən sağ olsun.